Fövqəladə Hallar Naziri Kəmaləddin Heydarov zəlzələdən zərər çəkmiş şimal-qərb bölgəsinə səfəri çərçivəsində Şəkidə də olub. Nazir 2 milyon təhsil müəssisəsinin açılışında iştirak edib. O, əvvəlcə Şəki şəhər 14 saylı orta məktəbin açılışına qatılıb və yaradılmış şəraitlə yaxından tanış olub. 14 saylı orta məktəb 16 sinif otağından ibarət 360 yerlik məktəbin yeni binasında aks zalı, idman zalı, kompüter zalı, fən kabinələri, yeməkxana və kitabxana fəaliyyət göstərir. Hazırda məktəbdə 300-ə yaxın şagird təhsil alır. Daha sonra nazir 500 yerlik 12 salim məktəbin açılışında iştirak edib. 30 sinif otağından ibarət bu məktəbdə də şagirdlərin yaxşı təhsil alması üçün hər cür şərait yaradılıb. Hazırda məktəbdə 250-yə yaxın şagird təhsil alır. Gördüyünüz məktəbdə bu növbəti 37 regionda olan məktəblərdən biridir. Doğrudan da çox keyfiyyətlə, çox səliqə ilə tikilmişdir. Bizim Şəki təhsil ocağına bundan sonra ən gözəl ocaqlardan biri olacaq və uşaqlarımız burada oxuyacaqlar. Qeyd edək ki, may ayında baş vermiş zəlzələ nəticəsində Zaqatala, Qax, Balakənlə yanaşı Şəki şəhərində də bir sıra tikililərə, eləcə də yaşayış yerlərinə zərər dəymişdi. Bilirsiniz ki, o Balakəndə son olan zəlzələdən sonra bu uçan evlərin sayı artmışdı. Yəni, həm əvvəl deyək ki, bərpa gücləndirmə imkanları var idisə, onlar sonradan qəzalı vəziyyətinə keçmişlər. O cümlədən də Şəki ərazisində. Və indi deməli artıq qərar verilmişdir. Çünki yeni tikiləcək evlərlə bağlı bunların tikintisi bəziləri artıq başlamışdır. Çünki komissiyaların verdiyi rəylər tikinti şirkətlərinə və yaxud bizim nazirliyin tikintiyə nəzarət dövlət agentliyinə təqdim olunduqdan sonra bu tikintilərin bəziləri başlamışdı, bəziləri isə yaxın vaxtlarda başlayacaqlar. Zəlzələ zamanı qəzalı vəziyyətə düşən bir sıra məktəblər əsaslı təmir edilmiş, 12, 14 və 17 salı məktəblər isə yenidən tikilmişdi. Zəlzələ zamanı zərər çəkmiş evlərə gəlincə isə Fövqəladə Hallar Nazirliyi həmin evlərlə də bağlı açıqlama verib. Nazir bildirib ki, bu istiqamətdə işlərin bir qismi başa çatsa da geri qalan işlər davam etdiriləcək. 1500-ə qədər yeni tikiləcək evlər var və bu günə isə 2984 ev artıq əhaliyə təqdim olunmuşdur. Yəni, digər bərpa gücləndirmə ilə bağlı artıq əhalinin bir qisminə kompensasiyalar ödənilmişdir. Digər komissiyaların rəylərindən sonra qalan kompensasiyalar, digər pul vəsaitləri həmin əhaliyə poçt vasitəsilə çatdırılacaqdır. Yəni, mərhələli şəkildə zərər çəkmiş şəxslərin problemləri həll olunacaq. Sizlərə sözü zəifdən, Sayıb Kanlı Səbət.